O beş durba deyilən yerdə kamera var? Bəli, var, Xoşqədəm xanım. Yaxşı. Uşaq itən günü siz ailə olaraq kiməsə orada kimə söylədiniz ki, kameralar açın? Biz hüquq mühafizə orqanlarına gəldilər, həmən yerə baxış keçirdilər. Siz, mən bir saniyə, siz bilirdiniz 5 durba yaxınlığında? Xeyr, biz elə bir... Nə vaxt bilmisiniz? Biz elə kanal üstü gedəndə həmən yerə... Yox, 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 siz 5 durbanın da kameraların işlədiyini nə vaxt bilmisiniz? Biz elə bir həmən günü kameralar işləyirdik. Əzim, 5 durba, o hansı ki, ikinci, o biri quraşdırılan demirəm. Xoşqədəm xanım, deyirdilər işləmir, həmən vaxtdan, heç hadisə olmamışdan 10 gün, 15 gün qabaqda o kameralar işləyirdik. İşləyir. İndi yaxşı. Siz həmən vaxtı yalnız hüquq mühafizə orqanlarına mı dedin? Başqa orada kiməsə? Xeyr, başqa yəni kimsə kənd cəmatı idi. Yox, kiməsə kameranı açın, baxın. Dediniz mi, hüquq mühafizə orqanlarına başqa? Xeyr, orada bir oğlan gəldi, türküydü. O, biz ücək haradasa 3-4 gün bundan qabaq. O xilas edicilər ikinci dəfə gələndə, 2 günlüyə gələndə, onda gördüm ki, bir maşındır, gəliblər oranı açıblar. Mən yaxınlaşdım bunların yanına. Dedi, adım Hüseyindir, Türkiyidir. Dedim, bu kameralar işləmir. Dedi ki, yox, hələ indi mən qoşuram kameraları. Qoşub yoxluyuram, açdı orada da kameranı. Görsətdi ki, yəni, bax, 15 saniyə siz burada dur orada, çəkdi, 15 saniyəni görsətdi. Bu hansıydı? O mənim gedib gördüyüm, o başqa kamera. Bəli, bəli, həmən kamera. Yəni, o biri kamera yox, bu birisi. Bəli, bəli, siz gəldiyiniz yerdəki kamera. Mən gördüm. O kameranı açdı, 15 saniyə çəkdi, özü də notebookda qoşmuşdu toka, orada görsətdi bizə. Dedi ki, yəni, mən kameranı indi qoşuram. Kamera işləmir. 3 dənə dedi qarşısında ışığı var. O ışıqlar yananda kamera işlək vəziyyətdə olur. Yanmırsa, biri yanırsa işləmir. Həmən ondan qabaqda, heç hadisə olmamışdan qabaqda o kameraların, həmən o ışıqlar üçü də yanır. Olmamışdan qabaq yanırdı. Bəli, bəli. Siz diqqətinizi necə çəkmişdi ki, siz baxmışdınız ki, hə, axı başınıza belə... Bizim gedəcəyimiz sahənin yolu oradan keçir. Gecə kəndin çıxışından həmən o işıqlar görsənir. Rəhbərə işıqlardır deyə, yaşıl, qırmızı, sarı. O işıqlar görsənir orada. Xoşqədəm xanım, ola bilər ki, həmin maşın elə o su idarəsinin maşını olsun. Xəqani bəy, bizimlə əlaqə saxlayın. Yığın.